Birinizi xoş gördük. Hörmətli kanal izləyicilərimiz, bu gün sizə Abşeron rayonu Masazır qəsəbəsində mərkəzi yolun kənarında gözəl bir ərazidə Masazır dairəsinə yaxın 7 mərtəbəli binanın yaşayışın 2-ci mərtəbəsində, obyektdə saysaq 3-cü mərtəbədə yerləşən 84 kvadrat sahəsi olan mənzilimizin təqdimatındayam. Təqdimata qonaq otağından başlamışam. Gördüyünüz kimi çox gözəl təmiri var. Şəxsi təmirdir, yəni makler təmiri deyil. Hal-hazırda evdə yaşayış var. Mənzilə giriş qapısı bölgü dəhliz vasitəsilə aparılıb. Qarderobuna kimi belə dekorativ güzgüdən istifadə olunub. Qranit metlaq gördüyünüz hissələr hamısı istipoldan təchiz olunub. Sanitar qovşaq hamam otağı addelini yerləşir. Bu hissədə mətbəx və iki digər yataq otağı yerləşir. Bu hissədə yataq otağından birincisi, baxın bu cümlə yataq otağı var. Pəncərələrin ən əsası odur ki, hər birisinin qarşısı açıq düşür. Baxın, hər bir otağın pəncərə, hətta bu otağa iki pəncərə düşür. Gözəl təmiri var, səliqəli təmiri var, həqiqətən işıqlı bir evdir. Mərkəzi yolun kənarında Abşeron rayonu Masazır qəsəbəsi. Bəyəndim, ayaqqabı mağazası ilə üzbəüz olan Türkmed klinikasının üstü. Burada yerləşir sanitar qovşaq. Sənəd hələ ki müqavilədir. Yaxın müddətdə kupça veriləcək. Bu hissədə yerləşir sanitar qovşaq. Və sonda mətbəxi göstərim. Qiymət olaraq start bir qiymət 128 min manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq da olacaq. Mətbəxi göstərim sizlərə. Mənzilimizin gözəl belə bir geniş mətbəxi yerləşir. Mətbəxin də döşəməsi istipoldan təchiz olunub. Mətbəxdən eyvan hissəsinə çıxışı var. Bina kupçalı, görürsünüz kimi kombisi də var. İstilənmə kombi sistemidir. Kupçalıdır binamız, üstən qazlıdır binamız. Qaz verilib. Kupça da yaxın müddət ərzində inşallah veriləcək. Əlaqə saxlayın 051 635 1797 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.